Gözəl bir havada, günəşli bir havada hər birinizi xoş gördük, əziz tamaşaçılarımız. Tələsər efirdədir və bir-birindən maraqlı xəbərlərimizlə, mövzularımızla, sujetlərimizlə gəlmişik ki, günümüzə rəng qataq, əhval ruhiyyənizə də bir gözəllik bəxş eləyə görək bacarırıq yoxsa yox. Sabahınız xeyirli olsun, əzizən vətənlər, hər birinizi salamlayırıq və 2 saat ərzində sizinlə olacaq, elə gözəl əhval ruhiyyənizi rəng qatmaqla bərabər, həm də çalışacaq ki, məlumatlı olasınız, gündəmdə olan mövzular barədə danışacaq və hər günümüz olduğu kimi, elə bugündə, 20 yıl tarixində, tarixdə əlamətlər, hadisələr baş verib, kimlərinsə doğum günüdür, kimlərinsə anım günüdür, nələr baş veribsə tarixdə, indi təqvimdən izləyib, daha sonra yenidən sizinləyik. İyulun 20-si Beynəlxalq Şahmat günüdür. 1966-cı ildən etibarən qeyd olunur. 1924-cü ilin məhz bu günündə Fransanın paytaxtı Parisdə FIDE, Beynəlxalq Şahmat Federasiyası təsis edilir. İlk Azərbaycanlı alim cərrah, Azərbaycan SSR Elmlər Akademiyasının ilk prezidenti, Azərbaycanın ilk tibb elmlər doktoru, əməkdar elm xadimi, SSR Ali Sovetinin deputatı Mirəsədullah Mirqasımovun xatirə günüdür. O, 1883-cü ildə Bakıda doğulub. Azərbaycanın müasir tibb təhsilinin və müasir elmin banilərindəndir. Mirqasımov uroloji xəstəliklər özdə doktorluq dissertasiyasını müdafiə edən ilk milli mütəxəssis kimi səhiyyə tariximizdə özünə layiqli yer tutub. Azərbaycanda tibbi cərrahiyyə elmi məktəbinin təşkilatçısıdır. Yüksək ixtisaslı kadrların hazırlanmasında böyük xidməti olan alim həm də cərrahlıq sayəsində Azərbaycan dilinə yazılmış ilk dəstəyin müəllifidir. Görkəmli aktyor, mahir komediya ustası Ağasöyün Cavadov 1894-cü ildə anadan olub. Teatr sənətinə tələbəli illərinə maraq göstərib. Müxtəlif truppaların tamaşalarında sözsüz və episodik rollarda çıxış edib. Milli Dram Teatrın səhnəsində Nişanlı Qız, Almaz, Solğun Çiçəklər 1905-ci ildə Od Gəlini, Qaçaq Nəbi, Müfəttiş, Otello, Şeyx Sənan, Xəyyam və digər tamaşalarda maraqlı obrazlar yaradıb. Bəxtiyar, Əhməd Hardadır, Olmasın Bolsun, Bir Qalanın Sirri, Sehirli Xalat, Görüş və digər filmlərdə çəkilib. Əməkdar incəsənət xadimi Həsən Ağa Qurbanov 1955-ci ildə iyulun 20-sində Naxışvana doğulub. Asif Zeynəl adına Bakı Orta İxtisas Musiqi Məktəbini, Üzeyir Acbiyev adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Danılcı İnstrumental Ansamblının yaracısı, görkəmli musiqiçi Gülarə Əliyevanın layiqli davamçısı olan Həsən Ağa Qurbanov istedadlı gənc musiqiçilərə diqqət və qayğı göstərib. Onların peşəkar musiqiçi kimi yetişməsi üçün gərgin əmək sərf edib. Milli musiqimizin Azərbaycanda və Respublikanın yurdlarından kənarda da tanınmasında və təbliğində böyük xidmətlər olub. Rejissor və aktyor xalq artisti Ramiz Əzizbəyli 1948-ci ildə Bakıda doğulub. Azərbaycan Dövlət İncisənət İnstitutunun Mədəni Marif Fakültəsini bitirib. Rejissorluq fəaliyyətinə 1987-ci ildə Pirverdinin Xoruzu qısa metrajlı bədii filmi ilə başlayıb. 1991-ci ildə Bəxt Üzüyü tam metrajlı bədii filmini çəkib, Yalan bədii filminə quruluş verib. İctimai xadim 1991-ci ildən Bakı, Şən və Hazır Cavablar Klubunun prezidenti olmuş Anar Məmmədxanov 1970-ci ildə iyulun 20-sində Bakıda doğulub. Azərbaycan Dövlət Universitetinin Mexanika və Riyaziyyat Fakültəsini bitirib. Kapitan olduğu Bakılı olanlar komandası ilə 1992, 93 və 95-ci illərdə Şən və Hazır Cavablar klubları arasında MDB çempionu. 2000-ci ildə isə 20-ci əsrin çempionatını qazanıb. 1-ci, 2-ci və 3-cü çağırış Milli Məclisin deputatı olub. Məhərrəmlikdə toy etmək olarmı? Şadlıq evləri bu ay üçün sifarişlər alıbmı? Mütəxəssis və din xadimlərinin fikirləri az sonra. Əziz tamaşaçılar və biz yenidən sizinləyik. Bürclərdən danışacaq indi bir qədər sonra, amma mən istərdim ki, günün enerjisinə bir diqqət çəkin. Günün enerjisi deyilənə görə əyləncəyə gedənlər deyir, əşyalarınıza biraz diqqət yetirin. Çünki bu dönəmlərdə, yəni bu günlərdə əşyalarınız uğurlana bilər. Günün enerjisi necə olur olsun, mən həmişə enerjiliyim. Sən həmişə elə enerjilisən, o başqa bir mövzudur. Və burada deyirlər ki, pul məsələsində ehtiyatlı olmaq lazımdır, borc vermək olmaz. Axşam saatlarında da diqqətli olun, xüsusilə də qidanızla diqqətli olun. Məsələn, bu da mənə narahat eləmir. Pulum yoxdur deyə heç borc da vermirəm. Ona görə bugün mənə üçün çox gözəl keçəcək əziz tamaşaçılarımız. Və bir də mənim məlumatım var. İşdir birdən bir müdürünüz
hansı bürcü olarsa ona hansı təlif eləmək lazımdır, mən sizə çatdıracağım. Misal üçün, Qoç bürcü üçün müdürünüz ona deyə bilərsiniz ki, siz çox cəsarətlisiniz, mənə güvən verirsiniz və siz mənim qəhrəmanımsınız. Buğa bürcü üçün müdürünüz deyə bilərsiniz ki, siz tanıdığım ən güclü xarakterli insansınız. Siz nə qədər güclüsünüz deyə bilərsiniz buğa bürcü müdürlərinizə. Əkizlər bürcü hansı cümlələri sevirlər? Sizin ağlınıza heyranam da. Bacarmadığınız iş yoxdur müdür. Nə yaxşı ki, siz mənim müdürümsünüz deyə bilərsiniz. Xərçəng bürcü, siz bunu hansı müdürə desin əslində? Hamısı buna. Yəni bütün kəlamları mənə gəlir, bütün kəlamları desən xoş olacaq. Təqribən, amma indi burada müəyyən məqamlar var da. Xərçəng bürcü? Xərçəng bürcü deyir ki, müdür, siz mənim maaşımı qaldırsanız, ümumiyyətlə mən valideynlərimi unudaram. Bizim müdür o söz təhsil eləmir yeri gəlmişkən. Şir bürcü. Şir bürcü deyir ki, sizi dünya ulduzlarına da dəyişmirəm. Qalanları var. Amma indi bürcləri izləmək istəyənlər var. Növbəti saatdə danışarıq. Əziz tamaşaçılarımız, başımıza nələr gələcək, şəxsi həyatımızda nə olacaq, iş həyatımızda. Gəlin bir bürcləri izləyək, daha sonra maraqlı sürətlərimiz var. Qoç, sürprizlərlə zəngin gündür. Ağınıza gəlməyən istiqamətlərdən ürəyinizcə olan xəbər və ya təklif ala bilərsiniz. Fəaliyyətlə əlaqəli olmasa, heç bir uzaq səfərə çıxmayın. Buğa, bugün işləriniz çox olacaq. Bu səbəbdən də iki tərəfli əməkdaşlığa başlamağa dəyər. Əmin olun ki, əziyyətlərinizin bəhrəsini yaxın vaxtlarda görəcəksiniz. Əkizlər, ünsiyyət və yeni tanışlıqlar üçün çox münasib gündür. Bürcün bütün nümayəndələri sürprizlərə, pul və dəyərli hədiyyələr almağa ümid edə bilərlər. Xərçəng, maraqlı insanlarla rastlaşma ehtimalı var. Ola bilsin ki, həmin şəxslər perspektivlərinizin reallaşmasına kömək etsin. Sevdiyiniz insandan yardım istəməkdən çəkinməyin. O, hətta buna sevinəcək. Şir, gözəl ideyalar. Gələcək üçün maraqlı planlar yaranır. Amma onları reallaşdırarkən tələsməyib, daha yaxşı məqamı gözləməyiniz məsləhətdir. Yaradıcı potensialınız yüksəkdir. Müxtəlif şənlik və əyləncələrin təşkilində sizə rəqib yoxdur. Qız, parlaq, yada qalan, üstə gəl məhsullar və xoş gündür. Həyatınızı kökündən dəyişə bilərsiniz. Yetər ki, istəyin. Maliyyə problemləriniz tezliklə əlini tapacaq. Odur ki, buna görə narahat olmağa dəyməz. Tərəzi, zəngin fantaziyanız, hər bir işə yaradıcı yanaşma, situasiyanı yaxşıya doğru dəyişməyə imkan verir. Cəhd göstərin, hər şey alınacaq. Qısa müddətli səfərlər üçün münasib gündür. Əqrəb, uğurlu gündür. Hətta çoxdan gözlədiyiniz bir təklif ala bilərsiniz. Belə fürsəti hər an gözləyin. Pozitiv olun, sizə xoş olan insanlarla daha çox vaxt keçirin. Dostlarla görüşəyə zaman ayırın. Ox atan, ürəyinizin səsinə qulaq asın. İmkan verməyin ki, ideyalarınızın istiqamətini kimsə dəyişsin. İnanın ki, belə olarsa bütün cəhətləriniz reallaşacaq. Əyləncələrə alüdə olmayın. Oğlaq, uğurlu və əlverişli gündür. Səhər saatlarından aktiv işə başlayın. Yaranan imkanları düzgün dəyərləndirin. Bugünün maliyyə fondu əlverişlidir. Ürəyiniz istəyən kimi alış-veriş edə bilərsiniz. Dolça, günün ilk yarısında müəyyən işlərdə müvəffəqiyyət əldə edəcəksiniz. İşdəki dəyişikliklər karyeranızın xeyrinədir. Bugün nüfuzlu və dəyərli insanlarla görüş keçirmək sizə səmərə verəcək. Balıqlar, böyük dəyişikliklərin əsnasındasınız. Ulduzlar belə deyir. Bu cür məqamlarda qətiyyən boşlayamaq olmaz. Qarşınıza çıxan hər bir şansdan bəhrələnin. Nəfəslə gələn təhlükə. Tütün məhsullarının yaratdığı xəstəliklər. Bu cür zərərli vərdişlərdən necə qurtulmaq olar? Az sonra. Artıq ötən gündən etibarən Məhərrəmli ayı başlayıb və müsəlman dünyasında bu ay matəm ayı kimi səciyyələndirilir və buna görə də müəyyən şənliklər, toy məclisləri, hətta bəzən biz görürük ki, doğum günləri və s. yəni musiqili əyləncəli belə deyək, şənliklər ümumiyyətlə keçirilmir. Amma hər ildə müəyyən bu mövzuda təzadlar yaranır ki, Məhərrəmli ayında toy keçirtmək olar ya olmaz? Bunun olar olmaz, nəsə?
əslində biz yox, İslam dini qərar verir və İslam dininə görə eynə. Bu həm də biraz da mənəviyyatla bağlı məsələdir. Amma məsələn, Ramazan ayında da toy eləmirlər. Amma biz müzakirə eləmişdik, hətta insanlar fikir edir ki, Ramazan ayı əslində bayram ayıdır. Əslində, axşam saat 6-7-də iftardan sonra toy eləmək olar, çox da yaraşar yəni bu aya. Amma bu məhərrəmli ayında eləmirlər. Bu normaldır, düzdür, eləyənlər də var sənə deyim. Toy eləyən də olub, ad günü eləyənlər də olur. Bəs insanların fikrinə yerdədir bu məqamda. Ümumiyyətlə, məhərrəmli ayında bu aylarda bu şənlidir, ad günüdür, toydur. Bunlar eləmək olar, yoxsa yox? Məhərrəmli ayı hər il olduğu kimi bu ildə gəlişi ilə bəzi məsələləri gündəmə gətirib. Məhərrəmlidə toy etmək olar, yoxsa bu günahdır? Müsəlman olsa, o toy eləməz məhərrəmlidə. O başqa dinə qulluq eləyir, prosto burada yaşayır. Onlar eləyirlər. Hər öz bildiyi kimi hərəkət eləyir. Kimsə toy edə bilər, kimsə etməyə bilər. Yəni bizdə mən bilirəm ki, müəyyən zonalar var ki, onlar öz toylarını, xeyir işlərini edirlər. Ona görə bu şəxs məsələdir. İndən xəbəri olan kəs bu ayda onu özünə sığışdırmaz ki, heç evində uşağını ad günü keçirsin. Gəri onlara hörmət edəyək, 40 gün toy eləməyək, şənliyə eləməyək. Heç rast gəlmişsiniz toy eləyənə? Bəli, gəlmişəm. O da ki, özü bilər yəni. Fikirlər müxtəlifdir. Kiminə görə günah, kiminə görə isə adi hal sayılsa da, ilahiyyatçılar bu seçimin insanların mənəviyyatı ilə bağlı olduğunu deyir. İfadə eləmək istərdik ki, bunun nə Quranla, nə Peyğəmbərimizin hədisləri ilə qəti olaraq bir hökum halında göstərmək doğru deyil. Əxlaqımızla, imanımızla bağlı olan bir məsələdir ki, böyük bir faciə günündə insanlar sevməyə təşəbbüs göstərmirlər. Fərqli bölgələrdə toylar eləyən, düğünlər eləyən, nikahlar kəsən insanlar var. Öz şadlıqlarından vaz keçməyən adamlar var. Ancaq belə deyək ki, bu İslam dünyasının bağrında açılmış bir yaradır. Məhz buna görə insanlar toy eləmirlər. Ənənəvi olaraq bu ildə Məhərrəmli ayının gəlişi ilə toy etmək istəyənlərin sayı demək olar ki, sıfıra inib. Bundan ən çox təsirlənənlər isə əlbəttə ki, şadlıq evləridir. Bəs maraqlıdır, bu ayda hər hansı bir toy sifarişi yoxdursa, şadlıq evləri hansı işləri görür? Toy eləyən yoxdur, demək olar ki, sıfıra inibdir. Məhərrəmlikdən sonra inşallah toylarımız var, yazılır. İndidən yerlər bron olur. Bizdə indi 2 ay boşluqdur da, ancaq təmir işləri. İndi məsələn, toy eləyən yoxdur. Bəs hər hansısa başqa bir mərasim keçirmək istəyən var ya necə? Xeyr, məhərrəmlik ayında bir elə olmur. Düzdür, arada bir müraciət edirlər, ancaq belə yəni ki, olmur. Məhərrəmlik ayından sonra heç bir qiymət dəyişmir. Heç kim gəlmir, müraciət eləmir. O baxımdan da bizdə ancaq təmir işlərini ancaq məhərrəmliyə saxlayırıq. Məhərrəmlikdən sonra bəli yazılırlar, gəldi yazılırlar, sentyabr, oktyabr, noyabr aylarında ancaq məhərrəmlik ayına yazılırlar. Ancaq məhərrəmlikdən sonra. Məhərrəmlikdən sonra ən gözəl sezondur da yəqin ki, sifarişlərimiz çox olar qış sezonda, payız sezonda. Ona görə biz də qiymətlərimizi biraz qaldırırıq. Çəkiliş apardığımız şadlıq saraylarının əksəriyyətindən bildirdilər ki, İslamda matəm ayı hesab olunan məhərrəmlikdə heç şov proqramlar, doğum günləri, şənliklər və digər bu kimi tədbirlər də keçirilmir. Adətən bu müddətdə belə məkanlar təmirə bağlanır. Xatırladaq ki, bu il məhərrəmlik ayı iyulun 19-unda başlayıb. Aşura günü iyulun 28-inə təsadüf edəcək, səfər ayı isə sentyabrın 16-sında bitəcək. Nəzrin Malik, Emin Əhmədzadə, Faris Səlimov, Emin Tağıyev, Tele Səhər. Ümumiyyətlə, xəbərdarlıq olmadan hər hansı kommunal xidmətlərin istehlakçıya münasibətdə dayandırılması qanuni deyil. Belə ki, həm enerji istifadəsi ilə bağlı, həm qazından istifadə qaydaları ilə bağlı, eyni zamanda sudan istifadə qaydaları ilə bağlı müvafiq normativ aktlar mövcuddur. Həmin aktların tələbinə əsasən, əgər istehlakçının hər hansı borcu yaranıbsa, əvvəlki borcun yaranması ilə bağlı mütləq həmin şəxsə bildiriş göndərilir və borcun ödəniləcəyi təqdirdə həmin işığın, suyun və yaxud da ki, qazın kəsilməsi barədə qeyd həmin bildirişdə nəzərə tutulur. Söhbət bir ay müddətindən gedir. Əgər hər hansı xəbərdarlıq olmadan, bildiriş təqdim olunmadan və şəxsin borcu müəyyən edilmədən istehlakçının kommunal xidmətlərə, yəni işığa, suya, qaza
istifadəsi kəsilirsə, aradan qaldırılırsa, təbii ki, burada qanunsuz kəsilmiş olur həmin kommunal xidmətlər. Əziz tamaşaçılar, zərərli vərdişlərdən danışacağıq və burada xüsusilə diqqət çəkmək istəyirik ki, demək olar bütün dünyanın, artıq bütün bəşəriyyətin bir bəlasına çevrilən tütünlə. Ətrafımızda bir çox insanları, biz demək olar ki, 10 nəfərdən 8-ini məhz siqaret çəkərkən görürük və onlar digər tərəfdən həm öz sağlamlıqlarına o zərəri yetirirlər, həm də biz, ətrafda olan insanlar mən bir passiv belə deyək, zərər çəkmişlər oluruq. Əldən qoxu gəlir, saçdan qoxu gəlir, dişlər saralır, daha sonra ciyərlərə məlum məsələ, öz ziyanı. Ürək-damar xəstəlikləri ortadadır. Qan damarla təbii ki, öz ziyanı var və həmçinin də cibimizə ziyanı var. Yəni, beləliklə pul verib özümüzü daha çox ölümə yaxınlaşdırıq. Yəni, buna gəlir də, budur mənası əslində. Və çox adamdan mən zaman-zaman soruşuram ki, niyə çəkirsən? Cavab tapa bilmir. Problem odur, vərdiş. Buna vərdiş eləyiblər. Əslində, bu vərdişi isə yaradan tərkibində olan nikotindir. Bəli, tam doğru. Və istənilən vərdişi nərmin 60 günə məncə tərgizmək olur. Hətta 21 gün. Hətta 21 gün. İndi çoxunu deyirəm ki, 60 günə eləmək olur. Əziz tamaşaçılarımız tütünün bizə vurduğu zərərlərdən, tütün məhsullarının bizə vurduğu zərərlərdən danışmışıq. Siqaretdən asılıq yaradan maddə onun tərkibindəki nikotindir. Nikotin ürək döyüntülərini artırır, arterial təzyiqi yüksəldir, qanı qatılaşdırır. Siqaret tüstüsündəki karbonmonoksid qazı qanda oksigen qatılığını azaldır, toxumalara kifayət qədər oksigen çatdırılmasını əngəlləyir. Bu səbəbdən siqaret çəkən insanlar fiziki aktivliklər zamanı siqaret çəkməyənlərlə müqayisədə daha tez yorulurlar. 30 ildən yuxarıda çəkirəm, 30 ildən yuxarı. Hər hansı zərərlərini görmüsünüz bugünə qədər yoxsa? Siqir zərəri şeydir, aydın məsələdir, nəfəsdə aydın məsələdir, təngə nəfəsi olur, yorğunluq olur, əlbəttə çox ziyanlı şeydir. Heç düşünməm, siz tərqitmək yoxsa? Çox düşünmüşəm, amma alınmır. Zərərlərini bilirəm, amma vərdiş deyək artıq çəkirəm. Tərqitmək düşüb tez-tez beynimə, amma bacarmamışam bizi. İnşallah yəqin ki, yaxın zamanlarda bacararam. Zərərlərini bilirəm, çəkmirəm, nəfəs problemlərinə girəm, ümumiyyətlə çəkmirəm, ailədən çəkmirəm. Digər narkotik maddələrlə müqayisə olunduğunda təsadüfi bir dəfə istifadə olunmuş siqaretin daha çox asılılıq yaratdığı aşkarlanıb. Hər tüstüdəki nikotin 7 saniyə ərzində beynə çatır, insanda xoş hisslər və daha çox nikotin tələbatı yaradır. Siqaret çəkənlərdə əl və ağız vərdişləri yaranır. Çəkilən siqaret sayına bağlı bu vərdişlər daha da arta bilər. Və son 10 illiklər ərzində demək olar ki, milyonlarla insan bu siqaretin təsirindən öz həyatını itiribdir. Siqaret dediyimiz kimi həm ürək-damar xəstəliklərinin, həm tənəffüs sistemi xəstəliklərinin əsas risk faktoru sayılır. Miokard infarktı keçirməsinin əsas səbəblərindən biridir. Ağciyər xərçənginin, tənəffüs yolları xərçənginin, həzm sistemi xərçənginin əsas risk faktorlarından biri sayılır. Çalışmaq lazımdır. Bəzən xəstələr deyilə tədricən azaldacam, amma tədricən azalma mümkün deyil. Zaman uzadıqca, yəni xəstələr davam edirlər çəkməyə. Ona görə çalışmaq lazımdır, bir dəfəyə yəni atılsın. Mütəxəssislər qapalı məkanlarda çəkilən siqaretlərin də insana ağır təsir etdiyini deyirlər. Restoranlar və qapalı məkanlar işlədənlərsə buna diqqət etdiklərini bildirirlər. Buna icazə verən restoranlar bunu nəzərə alaraq verirlər. Havalandırma sistemi güclü olmalıdır ki, orada digər əyləşən insanlara bir o qədər zərəri olmasın. Biz öz qapalı olan şöbələrimizin heç birində siqaret çəkilməyinə icazə vermirik. Bunun da səbəbi zaten digər qonaqların narahatlıq yaratması olur və ən əsası da narahatlıqdan əlavə olaraq onların sağlamlığını düşündüyümüz üçün bunu etmirik. Asılıq yaradan maddədən uzaqlaşmaq çətindir, ancaq imkansız da deyil. Mütəxəssislər deyir ki, bir çox nikotindən asılı olan şəxslərdə siqaret çəkmədiyi müddətdə yaşadığı xoşa gəlməz hisslər müvəqqətidir. Ən çətin müddət isə 2-3 həftədir. Günar İlqarqızı, Cavid Şərifov, Teleseher. Azərbaycan televiziyasının qızıl fondu. Heç yerdə görmədiyiniz nadir görüntülər, musiqilər və reportajlar. Qızıl fond rubrikası az sonra.
Doğma torpaqlarımız, doğma Qarabağımız günü-gündən inkişaf eləyir və bu inkişaf heç dayanmır. Orada insanlar heç dayanmır. Gecəsini gündüzünə qatırlar, naharını tez bazar eləyir ki, gedim orada mənim işlərim qalıb. Və əlbəttə ki, Qarabağımızda gedən bu inkişafın yanında həmçinin insanlarımızın doğma o torpaqların sakinlərinin ora köç prosesi də sürətlənir və biz də bunu təqdim edirik. Məsəl üçün, elə artıq ora köçüb yaşayanlardan Ağalı kəndinin sakinlərini vurğulamaq olar. Bəli, Ağalı kəndinin sakinlərini biz vurğulaya bilərik və Zəngilan rayonunun Ağalı kəndinə əhalinin artıq köçündən bir il müddət keçir. Sən hesab elə ki, bir ildir ki, həmin insanlar öz doğma yurdlarında, torpaqlarında yaşayırlar. O 30 illik həsrətlərinə son qoyulub. Artıq orada, belə deyək, məktəbə gedənlər var, həyat qaynayır. Elə bununla da əlaqədar həmin o bir illiyi özündə əhatə eləyən bir video material hazırlanıb və mən təklif edərdim ki, gəlin birlikdə həmin video materialı izləyək. Ermənistan işğalı dövründə Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən dağıntılar, urbisit, ekosit və minalanma təhlükəsini nəzərə alaraq bir çox ekspertlər keçmiş məcburi köçkünlərin qayıdışı üçün uzun illər tələb olunacağını deyirdilər. Lakin Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzurdakı bərpa quruculuq işlərinə birbaşa nəzarəti mövcud proqnozları alt-üst etdi. Yaşamaq üçün nə lazımdırsa burada olacaq və burada tətbiq olunacaq texnologiyaların bir çoxu hələ ki Azərbaycanda yoxdur. Çünki bu birinci layihədir, pilot layihədir. Bir il keçmədən yenidən qurulacaq. Orada yəqin ki, siz marketlərdə görmüşsünüz, layihə ilə tanış olmuşsunuz. Dünyanın bəlkə də ən mütərəqqi kəndlərinin birinə çevriləcək. Təməl qoyma mərasimindən cəmi bir il sonra Ağalı kəndində Ağıllı kənd layihəsinin birinci mərhələsi üzrə açılış mərasimi baş tutdu. Bu, Azərbaycan dövlətinin gücünün göstəricisi idi. Böyük qayıdışın ilk ayaq səsləri məhz Ağalıdan başladı. Ağalı sakinləri ilə görüşündə ölkə başçısı Ağalıdan dünyaya ağalıq etmək istəyənlər üçün mühüm mesajlar verdi. Bugün Azərbaycanın dövlət müstəqilliyi möhkəmdir, əsaslıdır və xalqımızın xoşbəxtliyi üçün əsas amildir. Biz 2-ci Qarabağ müharibəsində qələbə qazandıq, tarixi qələbə qazandıq. Bunun nəticəsində düşməni diz çökdürdük və bunun nəticəsində bugün biz buradayıq. Gözəl kənd salınıb, ağıllı kənd. Və bu kənddə tanış olarkən bugün mən birisi dəfələrlə burada olmuşam. Görürəm ki, doğrudan da böyük, necə deyərlər, mütərəqqi bir addım atmışıq. Bundan sonra həm Zəngilan rayonunda, həm digər rayonlarda, indi baş planları təsdiq edilmiş rayonlarda inşaat işləri daha sürətlə gedəcəkdir. Mən sizi tarixi hadisə münasibəti ilə təbrik edirəm, sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Bugün Ağalı kəndində həyat öz axarı ilə davam edir. Burada məktəb, bağça, tibb məntəqəsi, ictimai yaşayış obyektləri əhalinin istifadəsinə verilib. Dövlət xidmətlərinə əlçatanlığı təmin etmək məqsədi ilə Ağalıda Asan, Dost, Kiçik və Orta Biznesin İnkişaf Agentliyi, Dövlət Aqrar İnkişaf Mərkəzinin xidmətləri də fəaliyyət göstərir. Bugünə kimi Zəngilan rayonunun Ağalı kəndinə 86 ailədən ibarət 400 nəfər köçürülüb. Hazırda kənd ərazisində tikilmiş evlər təmir edilir. İşləri başa çatdıqdan sonra ailələrin böyük köçü həyata keçiriləcək. Teleseyri izləyirsiniz əziz tamaşaçılarımız və Teleseyri də hazırda mədəniyyət xəbərlərinin vaxtıdır. Və biz mədəniyyət aləmindən danışırıqsa, əziz tamaşaçılar, burada bir xəbəri vurğulamaq istərdim ki, əfsanəvi Qaya qrupunun, Qaya ansamblinin rəhbəri Rüfət Babayev vəfat edib. Allahdan onu rəhmət diləyirik. Qaya qrupu vaxtı ikən çox belə səs salmış qruplardan biri idi. Onun papirlərini bilirəm. Düz 12 dəqiqəlik, 13 dəqiqəlik papirlər var. Xüsusilə rayona çıxanda, yola çıxanda onu dinləyirəm. Əhval-ruhiyyəm gözəl olur həqiqətən. Bax, budur əslində sənət. İnsanlar gedər, onlar
onlardan sonra onların əsərləri qalar insanlara yadigar, bir xalqa yadigar. Və son olaraq o da deyim ki, bax, Mədəniyyət Nazirliyi irsimizi tanıyaq, tanıdaq adlı sosial videoçax müsabiqəsi elan edib. Həmin bu videoçax müsabiqəsi də ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunur. Əziz tamaşaçılarımız, mədəniyyət aləmindən bəzi xəbərləri biz sizə çatdırdıq. İndi isə daha ətraflı izləyəcəyik. Zəngin yaradıcılıq bioqrafiyası olan rəssam, vətəndən uzaqda yaşayıb yaratsa da, qəlbi Azərbaycanla döyünən fırça ustası. Söhbət xalq rəssamı Əşrəf Eybətovdan gedir. Emalatxanada sənət ustadının müxtəlif mövzulara həsr etdiyi əsərləri görmək mümkün olsa da... Əsas mənim tema bizim doğma Azərbaycan. Həmişə, mən bilirsiniz də, Almaniyada, Berlində otururam, uca 30 ildən çox. Amma çalışıram, hər il Bakıya gəlim. Mən özüm Bakılıyam, Bakı kəndlərdən, qaladan. Amma çox xoşlayıram rayonlara getmək. Məsələn, 5-6 dən rayonda uca tədbir keçirmişəm. Əsərləri dünyanı gəzən Əşrəf Heybətov doğma vətənində də fırçasından uzaq qalmır. Bura hər gəlişi yeni tablolardan xəbər verir. Mən həmişə Azərbaycana, Bakıya gələndə mən burada ilham alıram. Mən sevinirəm. Mənim necə bir energetikim güclüydü. İndi bu əsər miniatürünlə bağlıdır. Rəssamın rəngarəng əsərlərlə zəngin emalatxanası hətta xarici qonaqları da özünə cəlb edir. Mən burada olmaq çox-çox şadam. Bu rəssam, xalq rəssam çox maraqlıdır. Hamısı şəkillər çox gözəldirlər. Rənglər və hər şey çox maraqlıdır. Rəssamın yaradıcılığında tarixi mövzuda əsərlər də kifayət qədərdir. Bəlkə də tarix fakültəsində təhsil alması onu Azərbaycan tarixinə belə bağlayır. Müəllifin bu dəfəki səfəri həm də tarixi şəxsiyyət haqqında ərsiyə gətirdiyi sərgi ilə yadda qalacaq. Xətai Sənət Mərkəzində Əşrəf Eybətovun Xətai Əfsanəsi adlı sərgisi açılıb. Sərgidə eyni adlı panoda nümayiş etdirilib. Bakıya gələn kimi bir ay bu 4 metrə uzunluğu, 2 metrə hündürlüyü pano üstündə işləmişəm. Böyük əsər pano o... Simfoniya kimidir, romantik burada var, mistik var burada. Bir də o dövründən fragmentlər. Məsələn, baxın, bu uşaq, məsələn, onu axtaranda, balaca körpü olanda uşaq İsmail, gəliblər, deyirlər, haradadır o? Hə, kim onu gizlədi, astı ora, deyir, and içdi Quranda, o bizim torpaqda yoxdur. Sufi Qızılbaş döyüşçüsü Xətainin rübaisinə aid Şərq Dünyası, Şeyx Cümə Türbəsi və digər əsərlər. Ekspozisiyada müəllifin Şah İsmail Xətainin yaradıcılığının və hakimiyyətinin müxtəlif dövrlərinə aid 20-yə yaxın sənət nümunəsi öz əksini tapıb. Günəş vannası qəbul edənlərin nəzərinə həddindən artıq günəş şüası zərərli ola bilər. Günəşlənmə zamanı hansı kremlərdən istifadə etmək daha məqsəd uyğundur? Az sonra. Teleseher izləyirsiniz, əziz tamaşaçılar. Yeni qoşulan tamaşaçılarımızın sabahı xeyirli olsun və əminəm ki, ötən gün bir çoxlarımız bu problemlə rastlaşdıq. Söhbət qlobal miqyasda WhatsApp-ın çökməsindən gedirdi ki, axşam hətta mən daha sonra səhər artıq sosial şəbəkələrə daxil olarkən gördüm ki, deyir, evdə Wi-Fi-yi yandırırıq, söndürürük, telefonu yandırırıq, söndürürük, amma WhatsApp işləmir. Amma əslində problem WhatsApp tətbiqinin özündə olur.
haqlısan. Mən də WhatsApp-dan bir təbrik mesajı yazdım. Gedib çatmadı. Məcbur Instagram-dan təbrik elədim. Təbrik də demişkən, o həm bizim verilişimizin aparıcısıdır, həm hər gün səhər tezdən bizimlə gəlir, bizimlə birgə demək olar çalışır və ümumiyyətlə bütün məsələlərdə iştirak eləyir və həmçinin bizim çox sevdiyimiz dostumuzdur. Görəndə deyər nə qədər hörmət eləmişəm, məni tərifləyir. Səni tərifləmirəm bu dəfə söhbət. Turan Babayevdən gedir ki, onun yeri gəlmişkən bugün doğum günüdür, baş redaktorumuzdur. Amma həm də deyərdim ki, dəyərli dostumuzdur, bir o qədər də bizə hər zaman o efir vaxtı dəstək olan insanlardandır. Əsas olan odur ki, həm evimizin içidir, həm də ki, işdə bir baş redaktordur, bizi yönləndirən biridir. Təbrik eləyirik və gözəl illər yaşasın. Elə sosial şəbəkədə onu bugün təbrik eləyənlər də çoxdur, bir də sən. Bəli, bəli, təbriklərə qoşuluruq bir daha. Mübarəksiniz. Bəli, sosial mediada kifayət qədər maraqlı görüntülər paylaşılıb. Instagram, Facebook, TikTok və yeni açılan sosial platforma eyni zamanda maraqlı məlumatlar müzakirə olunur. Biz də elə bundan yola çıxaraq sizə çox maraqlı, qeyri-adi görüntülər və təəccüblənəcəyiniz məlumatlar təqdim edəcəyik. Təbii ki, yerli saytların əsas gündəmi hansı xəbərlərlə zəngin olursa, bu istiqamətdə də məlumatlar səsləndiririk. Yollardan bir neçəsini mən təqdim edəcəm sizə. Sumqayıtda hərbi sursatın aşkarlanması ilə bağlı həm sosial mediada, həm də kütləvi informasiya vasitələrində bu istiqamətdə məlumatlar paylaşıldı. Sumqayıtda hərbi sursatların aşkarlanması ilə bağlı. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhəri, Kimyaçılar qəsəbəsi ərazisində hərbi sursatların aşkar edilməsi barədə məlumat daxil olub. Məlumat əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları minalardan təmizlənmə üzrə çevik qrupu məhz hadisə yerinə cəlb edilib, hüquq mühafizə orqanlarının əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatlar həmin ərazidən götürüb zərərsizləşdirilib. Bu istiqamətdə də bir məlumatı təqdim etmiş olduq sizə. Hər kəsin bəlkə də xüsusilə piyadaların ən yaralı yerlərindən biri, çox önəmli mövzulardan biridir. Sosial mediada mütəmadi olaraq hər kəs bildiyini paylaşır, söhbət səkilərin zəbt olunmasından gedir. Kifayət qədər də maraqlı bir, belə deyək də, görüntülər var əlimizdə. Düşünürəm ki, düşündürücü görüntülərdir daha doğrusu. Bunu izləyib bir çox sürücülər məncə bundan sonra avtomobilini harada park edəcəyinə qərar versə yaxşı olar. Deməli, qaydalara göz yuman sürücülər və onlardan geri qalmayan bəzi dövlət qurumları insanların hərəkəti üçün nəzərdə tutulmuş həmin o səkilər ki var, yararsız vəziyyətə salır. Müxtəlif vaxtlarda ayrı-ayrı ərazilərdə kameralara alınmış görüntülər də məhz bu problemi işıqlandırır. Məhz xüsusilə burada qeyd edə bilərik, Nəsimi rayonu Bakıxanov küçəsi, İslam Səfərli küçəsi, Yasamalda bir çox küçələr, məhəllələr həm obyekt sahibləri tərəfindən zəbt olunur, yəni getdiyin yerdə bir də görürsən qarşında bir maniyə var. Və bir də avtomobillərin, bax görün, xüsusilə dar məhəllələr, küçələrdə, sıxlıq olan yerlərdə bir az da sıxlıq yaratmasına səbəb olur. Məncə bundan bağlı artıq bir qərar verilməlidir, addım atılmalıdır. Lazımdırsa cərmələrin məbləği artırılsın, bilmirəm. Lazımdırsa avtomobillər oradan öncə təbii ki xəbərdarlıq olunsun ki, bundan sonra həmin məhəllələrdə, küçələrdə, səkilərdə avtomobillər park edilməsin. Ən azından piyadalar rahat şəkildə hərəkət edə bilsinlər. Bir neçəsini mən də o vaxtı çəkib paylaşmışdım, amma təəssüflər olsun ki, heç bir nəticə olmadı. Obyekt sahibi belə obyektinin piləkənlərini bir qədər önə çıxarır və bu da piyadaların gedişinə, gəlişinə ciddi şəkildə maniyələr törədir. Digər məlumatımızı təqdim edəcəm sizə. Çindəki maraqlı avtomobil sərgisindən söhbət gedir. Sərgidən olan rəngli və qeyri-adi görüntülər də sosial mediada ən çox paylaşılan videolardan olub. Çinin Çançun şəhərində 20-ci beynəlxalq avtomobil sərgisi işə başlayıb. Sərgidə yerli və xarici 125 avtomobil istehsalçısının 151 brendi üzrə 1300-dən çox avtomobil nümayiş olunur. Bunlardan 82-sini yeni modellər, 100-dən çoxu isə yaşıl avtomobillərdir. Yəni sərginin ekspozisiya sahəsi xüsusilə 9 bölmədən ibarətdir. Və Çançun Bələdiyyəsinə və Çin Avtomobil İstehsalçıları Asosiasiyasının təşkilatçılığı ilə keçirilən sərgi 10 gün davam edəcək. Bu ilki sərgi Çində ilk avtomobil istehsalı müəssisəsinin yaradılmasının 70-ci il dönümünə təsadüf eləyir. Çinin avtomobil sənayesi başlanğıcını məhz 1953-cü ildə Çançun şəhərindən götürüb.
Hazırda Çin dünyanın ən böyük avtomobil bazarı hesab olunur ki, ardıcıl 14 ildir ki Çin məhz bu bazarda liderdir. Bir kuryenin başına iş gəlib. Sosial mediada paylaşılan xəbərlər bir qədər də üzdü insanları. Deməli, yola tökülən pullardan söhbət gedir. Hadisə Filipində baş verib. Motokuryerin Çin çantasının açılması nəticəsində 65 min dollar yola səpələnib və sürücülər dayanaraq pulları yığmağa başlayıblar. Məlum olub ki, kuryer iş adamının pulunu daşıyırmış. O, pulların səpələndiyini görüb, yolda ötənlərə yalvarıb ki, xahiş edirəm, kömək eləyin, pulları toplayaq. Yoxsa öz cibindən verməli olacaq sözü gedən məbləği. Bir neçə adam bu sözü əməl etsə də, təbii ki, etməyənlər də olur belə yerlərdə. 34 min dollar qayıtmayıb. Yəni, 65 min dollardan 34 min dollar elə yoxa çıxıb. Yəqin ki, kimsə yığıb cibinə qoyub. Növbəti məlumatımızsa, əziz tamaşaçılar, Tesla'nın pikap avtomobili ilə bağlı olacaq. Hansı ki, pikap avtomobilinin dizayn ilə bağlı da kifayət qədər sosial mediada məlumatlar paylaşıldı. Tesla şirkəti 2019-cu ildə layihələndirdiyi pikapının istehsalına başlayıb. İstehsalı dəfələrlə təxirə salınmış modelin yığılması Texasdakı zavodda həyata keçirilir. Amerika Birləşmiş Ştatları bazarında xüsusilə pikaplar ən çox tələb olunan modellər sayılır. Tesla il ərzində 300 minədək pikap satmağı planlaşdırır. Bunun üçün də zavod tam istehsal gücünə çatdırılmalıdır. İndi isə sizə çox maraqlı görüntülər təqdim edəcəyik. Əminəm ki, izləyib bir çoxlarınız sözü gedən görüntülərdən maraqlı ideyalar əldə etmiş olacaqsınız. Qarpızı neynəmək olar? Qarpızı ancaq biz düşünürük ki, yemək lazımdır da, yay aylarında xüsusilə ən tələb olunan bostan bitkilərindəndir. Amma indi təqdim edəcəyimiz görüntülər fərqli bir dizaynı xatırladır və bu da əlbəttə ki, bu işin peşəkarının nə dərəcədə işini sevdiyindən xəbər verir. Qarpızdan hazırlanan əl işləri əminəm ki, sizi təcrübləndirəcək və xüsusilə də qonağınız gələndə masaya beləcə qarpızdan hazırlanan gözə əl işləri təqdim edə bilərsiniz. Çox gözəl görüntülərdir, amma bizim evdə heç qarpız kəsiləndən sonra qalmır ki. Yəni, onu kəsdim, bitdi. Hə, kəsdim, doğradım, mənə oradan tumu çatar, yoxsa yox. O dəqiqə tez bitirilir və evdə çox sevirlər qarpız, amma bunlar həqiqətən çox gözəldir. Yəni, ona görə də yay elə qarpız mövsümüdür, amma yay həm də elə məzuniyyət mövsümüdür ki, bir çoxlarımız məzuniyyətdə dənizə üst tuturuq, günəş vannaları qəbul etməyə, yəni, belə deyək, qar almağa çalışırıq. Düzdür, bunun faydaları var. Yetərincə faydaları var ki, orqanizmimizə müsbət təsir göstərir. Amma faydaları ilə bərabər artıq mənfi tərəfləri də var ki, günəşin altında məsəl üçün çox oturmaq artıq bu gün vurmaya gətirir. Bir saatlar var ki, o saatlarda məsəl üçün günəş altında çox qalmaq olmaz, dəridə ləkələr ola bilir. Bir qardaşımda olub, getmişdi qar almağa, yatdı qaldı günün altında. Neçə ildir ki, üstündə bu ləkələr qalıb dərisində. Belə problemlər yaşamaq olur və bundan özümüzü necə qorumalıyıq, nə etməliyik, hansı saatlarda qarala bilərik və bütün bu suallardan daha çoxun cavabı elə sürətinizdədir. Yay fəslinin ən isti günlərini yaşayırıq, harada dincələk, necə sərinlik tapaq deyib, əksəriyyətimiz üz tuturuq dənizə. Kimi sərin suyun dadına çıxarır, kimi də qumda uzanıb, günəş vannası qəbul edir. Amma unutmayaq ki, diqqət etməli olduğumuz məqamlar var. Məsələn, günəşlənmədən öncə şüalardan qorunmaq üçün hər iki saatdan bir qoruyucu kremlərdən istifadə olunmalıdır. Əks halda bu şüalar dəri xərçəngi və ya dərinin vaxtından əvvəl yaşlanmasına səbəb olur.
Güneş vannası səhər saat 11'e kadar ve saat 5'den sonra ancak mümkündür. Güneş vannası artık 10-15 dakikadan artık eləmək olmaz. Daha çok müddət olarsa bu zaman insanlarda baş ağrısı, ümumi halsızlık kimi, ürək bulanma, ümumi bütün əzələlərdə ağrı kimi bir simptomlar yarana bilər. Güneş şualarının təsirindən bədəndə qızarmalar, gündən yanma müşahidə olunursa, bu zaman mütləq şəkildə tez bir halda kölgə bir yerə həmin insan getməlidir, bolluca su içməlidir. Eyni zamanda uşaqlar, şəkərli diabet və ürək xəstəliklərindən əziyyət çəkənlər də günəş vannası qəbul edərkən diqqətli olmalıdırlar. Əks təqdirdə bu istirahət onların həyatı bahasına başa gələ bilər. Yüksək temperatur zamanı orqanizmdə su itkisi baş verir ki, bu su itkisi zamanı məsələ tər vasitəsilə müxtəlif mikroelementlər, məsələn natri, kali, maqnezium kimi elementlər bədəndən su vasitəsilə xaric olunur. Bunlar da ürək damar sistemi üçün çox əhəmiyyətli mikroelementlərdir və bunun nəticəsində qan damar sistemində deməli mayenin həcmi azalır və tromboz, tromb əmələ gəlmə ehtimalı yüksəlir. Biz havada damarlar genişləndiyi üçün takkardiya meydana gəlir, yəni ürək döyüntüsü sayı artır. Mütəxəssislər deyir ki, əgər günəşləndikdən sonra dəri soyulmağa başlayırsa, demək ki, keyfiyyətsiz günəş şüalanması təsirindən baş verir. Bu özü də dərinin birinci dərəcəli yanıq travması alması deməkdir. Bu tip yanıqlar bəzən dəriyə su toplayır. Beləliklə, müxtəlif qoruyucu kremlərdən istifadə etdikdə və düzgün saatlarda günəş vannası qəbul etdikdə doğru günəşlənmə baş verir və bu zaman yaranan dəri rəngi bir növ günəşdən qoruma mexanizminə çevrilir. Əgər dəri tamlığını itirib və bu mexanizmdən çıxarsa, orqanizm artıq bu şüalardan zərər görməyə başlayır. Belura Mikayəlli, Emin Tağıyev, Teleseher. Mənə tez-tez dostlarım yazır ki, bax o qızıl fond rubrikasında bu dəfə nəyi təqdim edəcəksiniz? Çünki həqiqətən də ötən əsrin o illəri, 50-ci, 40-cı, 70-ci illəri misal üçün, bax, bu illərdən olan istər Bakının görüntüləri, istər o fonda gələn səs, onun danışığı, Azərbaycan dilində o səlis danışığı adama necə xoş gəlir və istərsən o da o dövrlər gedir. Düzdür, biz o dövrləri görməmişik, amma sizə təqdim eləməyə çalışırıq. Əziz tamaşaçılar, bu dəfə biz sizə Qızıl Fond rubrikasında Azərbaycanın 20-ci əsr memarlığının inkişafında, xüsusilə də şəhər salma tarixində mühüm yer tutan bir memar olan Hənifə Ələsgərovdan danışacaq. Onun müsahibəsi yer alıb həmin, belə deyək, indi təqdim edəcəyimiz kadrlarda. Həmin vaxtdan 1973-cü ildə, 72-73-cü illərdə o Bakı şəhərinin baş memarı olub və hətta sənə deyim ki, Bakıda ən məşhur azadlıq meydanının qurulmasında belə Hənifə Ələsgərov iştirak edib. O zaman gəlin, əziz tamaşaçılarımız o tarixi şəxsin, həmin o tarixi müsahibəsini izləyək. Bakı şəhəri Sovet dövründə sürətlə inkişaf edərək Sovet ölkəsinin ən gözəl şəhərlərindən birinə çevrilmişdir. Bakının tikinti sahəsi bugün onun baş planında nəzərdə tutulan sərhəddə çatmışdır. Uzaqda gördüyünüz 8-ci kilometr və əhmədli yaşayış məntəqələri bugün şəhərin mərkəz hissəsi ilə və onun sənayi rayonları ilə metro vasitəsi ilə birləşmiş və orada yaşayan əhaliyə gözəl bir nəqliyyat şəraiti yaratmışdır. Şəhərin 4-cü mikrorayonun şimal tərəfində yeni bir mikrorayon salınır. O da 9-cu mikrorayondur. Onun layihəsini Leningrad Layihə İnstitutu tərkib etmişdir. Bu mikrorayonun xüsusiyyətlərindən biri də odur ki, orada adi evlər 9 mərtəbə və ondan yüksək evlər yaşayış məntəqələri tikiləcək. Şəhərimizin inkişaf problemlərindən biri də içəri şəhərin rekonstruksiya məsələsidir. İçəri şəhər, şəhərin mərkəzində yerləşərək bizim ən qədim şəhər sahələrindən birini tutur. Odur ki, onun rekonstruksiya problemlərini həll etmək üçün bir neçə şərtlər lazımdır. Onlardan biri də köhnə şəhərin maştabını, onun xarakterini saxlamaq məsələsidir. Odur ki, biz memarlar orada yerləşən memarlıq abidələrini elə bir şəraitdə göstərməliyik ki, onların qabağını tutan bəzi binaları söküb o memarlıq abidələrinə, demək, görüşü
yaxşılaşdırmaq və orada bir çox şəhərin muzeyləri yerləşəcək, şəhərin tarixi muzeyi. Ondan sonra bir çox karvansaralar yeni üslubda həll edilərək xalqın xidmətinə veriləcək. Nəticədə içəri şəhər bizim şəhərimizin ən gözəl və ən maraqlı bir köşəsinə çevriləcəkdir. Telesəhəri izləyirsiniz, əziz tamaşaçılar, sabahınız xeyirli olsun. Hər birinizi salamlayırıq və biz davam eləyirik. Aktual mövzulardan biri ilə davam eləyirik. Demək olar ki, hər gün verilişimizdə çalışırıq ki, bu mövzuya yer ayıraq. Söhbət Qarabağımızda həyata keçirilən abadlıq quruculuq işlərindən, ora olan böyük köçdən gedir ki, elə ötən gündə biz məlumat vermişdik ki, Laçına artıq 73 nəfərdən ibarət 18 ailə, daha yəni 73 nəfərdən ibarət 18 ailə köçmüşdü və bununla da Laçın şəhərinə 111 ailə, yəni 424 nəfərin daimi məskunlaşması təmin edilib. Amma orada hansı işlər aparılır, onların işlə təminatı necə həyata keçirilir, təhlükəsizliyi, Laçının belə deyək, özündə hansı işlər aparılır, bununla bağlı studiyamızın qonağı ilə həm söhbət olacaq. Lalə Əliyeva, Bakı Abadlıq Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri. Lalə xanım, sabahınız xeyir olsun. Hoş gəlmisiniz, sabahınız xeyir. Sabahınız xeyir, gözəl cavanlar. Siz məni İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri kimi təqdim elədiniz. Mən 25 il televiziyada çalışmışam, o cümlədən sizin indi hal-hazırda çalışdığınız. Həmkarıq yəni. Həmkarımız deyə bilərik. Bəli, biz həmkarıq. Həm də biz sizin kimi cavan olanda Laçın və digər rayonlarımız Azərbaycanın 20% işğal olunmuşdu. Yəni biz siz yaşda olanda o işğal faktı ilə üz-üzəyik və çox şükür ki, indi artıq siz gənclər kameranın qarşısındasınız. Bizim üçün də artıq Laçına qayıdış barədə danışmaq böyük şərəfdir. Biz gənc olduğumuz kimi düşünürəm ki, siz də gəncsiniz. Yəni bu ciddi bir yaş. Hayır, sizə elə görünürsə demək ki, gənc. Əli xanım, xoşdur ki, bu gün bunu vurğuluyuruq ki, bəli, Azərbaycan torpaqlarımız işğal olunub. Laçından biz danışarkən burada vurğulamalıyıq ki, Laçın istiqamətində məskunlaşma görürük ki, bir neçə mərhələdə həyata keçirilir və burada qayıdış belə deyək, böyük qayıdışın ən problemli məsələlərindən biri əlbəttə ki, minalanmış ərazilərdir ki, burada infrastrukturun yaradılmasına bu da digər tərəfdən təsir göstərir. Amma artıq biz vurğuladıq ki, 424 nəfər Laçına köçüb, 111 ailədir bu. Və burada hansı işlər görülüb? Onların belə deyək, sosial rifahının yaxşılaşdırılması üçün, məşğuliyyəti üçün hansı işlər görülüb? Bu arada məlumat verərik. Bəli, siz bildiyiniz kimi Laçın necə sürətlə abadlaşdısa, elə də sürətlə məskunlaşması davam edir və cənab prezident mayın 28-də ilk 20 ailəyə açar təqdim etdiyi gündən bu günə qədər artıq sizin dediyiniz kimi 111 ailənin köçməsindən söhbət gedir. Və bugün Laçın şəhəri artıq tam məskunlaşmış bir şəhərə bənzəyir. İnşallah ki, siz də gələcəksiniz, görəcəksiniz. İnsanlar çox xoşbəxt, firavan. Market var, kinoteatr var, əyləncə var, iş yerləri var. Daha şəhər necə olar ki, ATM var. Birazdan təbii qazın verilişi də, yəni verilməsi də bərpa olunacaq. Yəni sentyabr ayından etibarən. Artıq insanlar sahibkarlıq fəaliyyəti ilə məşğuldular. Zerti adlanan sənaye zonasında, artıq Laçından 7,5 kilometr məsafədə olan bir ərazidir Zerti ərazisi və elə bir böyük sənaye, agrosənaye şəhəri yaradılıb ki, artıq 1000 nəfərdən artıq insanın işlə təmin olunmasından söhbət gedir lap yaxın vaxtlarda. Həm də artıq 7 müəssisənin işə düşməsi ilə 300-dən artıq insan işlə təmin olunub. İndi siz təsəvvür edin ki, 426 nəfərin 300 nəfəri əgər işlə təmin olunubsa, belə çıxır ki, birazdan Bakıdan da ora. Demək olar ki, hər kəs işləməyə gedənlər olacaq. Bunun axılı var, bunun uşaqları var, artıq burada hər kəs işlə təmin olunub. Laçın birazdan Qarabağın həm sənaye baxımından inkişaf eləmiş, həm tədris baxımından inkişaf eləmiş, həm də mən güman eləyirəm ki, mədəni baxımından inkişaf eləmiş bölgələrindən biri olacaq və bu barədə siz suallar verdikcə təbii ki, bütün bunlar bununla bitmir. Laçın insanlarımızın orada rahat yaşaması ilə bərabər həmçinin bir turizm bölgəsidir. Çox möhtəşəm bir bölgədir, istər təbiəti olsun və istəlik bütün bununla yanaşı orada tikilən evlər olsun, yaradılan şərait. Sosial şəbəkələrdə bəzən paylaşırlar ki, bura İsveçin hansı bir şəhəri deyil, bura doğma Laçınımızdır. Orada tikilən evlərin də məhz Avropa üslubunda olması, yəni turistlər üçün əlbəttə maraqlıdır. İstəyirik bu mövzudan da bu axtı. Xüsusilə Laçının burada relyefini də biz nəzərə alsaq,
Yəni bu evlərin tikilməsində də biraz çətinlik də yaranır. Çox böyük çətinlikdir. Hətta mən bir dəfə sosial şəbəkələrdə bir foto paylaşdım ki, yəni bu qədər çətin. Laçında düz yer tapmaq çox çətindir. Laçın şəhəri bütün amfiteatrı xatırladır. Və bunun onun İsveçrəyə bənzəməsi ilə bağlı o bənzətməni vaxtı ilə Heydər Əliyev ümumili lider belə bir bənzətməni dilə gətirmişdi və həqiqətən də İsveçrəyə çox bənzəyir hər mənada. Bəzən deyirlər ki, Laçın sanki düşünürlər ki, artıq dəyişilib. Yəni yeni modeli ilə İsveçrəyə bənzəyir. Amma Maral Rəhmanzadənin tablolarına siz baxsanız görərsiniz ki, nə qədər onun görkəmini saxlamaq üçün ki, 30 il o ayrılığı yaşayan insanlar ki, o xatirələrini, öz uşaqlarını, uşaqlıqlarını orada tapmağa gəlirlər. Onlar üçün yəni yeni bir tamamilə yeni bir şəhər olmasın. Eyni şəhərdir, amma tamamilə fərqli münasibətdir. Siz bayaq dediniz Bakı Abadlıq Xidməti. Bəzən mənə suallar verirlər ki, bəs Bakı Abadlıq Xidməti niyə Abadlıq Laçının abadlaşması ilə məşğul olur? Yəni bu sual bir çoxlarını maraqlandırır. Siz bilirsiniz ki, Bakı Abadlıq Xidmətinin fəaliyyət sferası çox genişdir və Bakı Abadlıq Xidməti Bakı kəndlərinin alt yapısı ilə, yəni kəndlərinin şəhərə yaxınlaşması üçün çox böyük işlər gördü. Və bu xidmətin Laçının bərpasında iştirak eləməsi və prezidentin göstərişi ilə bu deməkdir ki, Laçın ən az Bakı qədər gözəl olmalıdır və həqiqətən də gözəldir. Siz Laçının turizm potensialı haqqında danışdınız. Bəli. Laçında vaxtı ilə sanatoriyalar olub, isti su, yəni çox gözəl təbii su ehtiyatları var və Laçın şəhərində, Laçın rayonunda olduğu qədər su ehtiyatları demək olar ki, Azərbaycanın bir çox bölgələrində yoxdur. Su harada varsa, orada həyat var, düzdürcə. Ona görə Laçın əlbəttə turizm baxımından da inkişaf eləmiş bölgələrdən olacaq və hətta onunla bağlı müəyyən addımlar atılıb. Siz indi bəzi təsvirlərdə görə bilərsiniz. Orada kiçik kotejlər, kotej tipli, çox gözəl belə tikililər var. Həyətyanı sahələr də çox gözəldir. Həyətyanı sahələr də çox gözəldir. Ümumiyyətlə bilirsiniz, Laçında hər evə fərqli münasibət var. 620-dən çox ev bərpa olunub. Bunların deməli hardasa əksəriyyəti 600-dən artıq ev bərpa olunub ki, bunun çox böyük hissəsi fərdi yaşayış evidir və hər biri də fərqli dizayn olunub. Hər birinə özəl münasibət var. Ən yeni texnologiyalarla, ən keyfiyyətli materiallarla. Yəni siz bu gün Laçınlı olub, Laçına getmiş olsaydınız. Yəni bu kadrlardan da görürük, hazırda göstərilir. Bəli, kadrlardan da, kadrlar barədə də onu demək istəyirəm ki, Laçının bu gözəl təsvirlərini Azərbaycana yayan Abşeron Group Production var idi ki, o Bakı kəndlərinin abadlaşmasını da qeydə alırdı, həm videolarda, həm fotolarda və bir anda bu təsvirlər bütün saytları dolaşmışdı və hamı Laçının necə gözəl olduğunu məhz onların sayəsində bildi. Hal-hazırda Laçın City səhifəsi var Instagramda. Siz o səhifəni izləyərək Laçının ən yeni görüntülərini izləyə bilərsiniz. Və burada biz mən istərdim ki, tamaşaçılarımıza bax hazırda konkret hansı işlər görülüb? Yəni kəndlərin abadlaşdırılması, bilirik ki, dövlət başçısı məsəl üçün Zabux, Suz, Güləbirt kəndlərinin onların təməlin qoydu. Burada hansı konkret işlər görülür? Yəni hazırda vəziyyət necədir? Hal-hazırda vəziyyət, yəni ki, bilirsiniz ki, yəni quruculuq işləri çox sürətlə gedir. Yəni çox möhtəşəm bir quruculuq işləridir. Vaxtı ilə biz Sovet dövründə Baykal-Amur magistralının yəni tikintisi ilə müqayisə eləyirlər və bütün Azərbaycandan gələn işçi qüvvəsi, yəni tək Laçının abadlaşmasında 5000-dən artıq işçi qüvvəsi iştirak eləyirdi və indi təsəvvür eləyin ki, Laçının ətrafındakı kəndlərin də abadlaşmasına bir o qədər işçi qüvvəsi cəlb olunur. Yəni bütün Azərbaycan Laçını qaldırmaq üçün ayaqdadır. Siz bilirsiniz, Laçın çox vacib strateji bir ərazidir. Həkəri çayı Ermənistanla şərti sərhəddir. Və bəzən bu Həkəri çayının yatağı o qədər daralır ki, və sən güman eləyəndə ki, 10 addım o yanda düşməndir özdə, necə azğın bir düşməndir, necə 30 il işğal altında hansı şərtlərlə torpağı bu vəziyyətə salan, bu dağıntıları törədən, bu cür abad kəndləri xarabazarlığa çevirən bir düşmən və o zaman orada çalışan insanların zəhmətinə insanların, hər izləyənin hörməti 1000 artır. Hal-hazırda çox böyük quruculuq işləri gedir. Dediyiniz kimi Zabux və Sus kəndləri çox tezliklə sakinlərini qəbul eləməyə hazırlaşır. Bir sözlə, qısa bir müddət ərzində Laçınımız bu qədər inkişaf edib. Növbəti illərdə də biz onun daha böyük inkişaflarını görəcəyik və təşəkkürümüzü bildiririk. Siz dəvətimizi qəbul edib gəlmişsiniz və ətraflı suallarımıza cavab verdiniz. Buyurun, xoş. Qeyd edək ki, studiyamızın qonağı Bakı Abadlıq Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Lalə Əliyevə idi. Əziz tamaşaçılar, bizim isə hazırda qısa bir fasiləmiz olacaq, daha sonra yenidən sizinlə Telesəhərdəyik. Nəfəslə gələn təhlükə.
tütün məhsullarının yaratdığı xəstəliklər. Bu cür zərərli vərişlərdən necə qurtulmaq olar? Az sonra. Belə səhər izləyirsiniz, tamaşaçılar və biz davam edirik. Çində xarici media nümayəndələri və bloqerləri üçün bir media tur təşkil olunub ki, bizim elə Çində akreditə olunmuş xüsusi nümayəndəmiz də orada. Çinindədir. Bəli, Afaq Cəfərov orada iştirak edir. Və elə o Çinin Cilin vilayətindədir, Cilindədir. Hazırda orada olan son vəziyyətlə bizi tanış edəcək. Sabahın xeyri olsun Afaq. Vəziyyət necədir orada? Ən son xəbərləri sən bizə çat. Sabahınız xeyir. Bu dəfəki media turumuzun təşkilatçısı China Daily qəzetidir. Qeyd edeyim ki, China Daily qəzeti ölkədə nüfuzlu media qurumlarından da onun çap versiyası və rəqəmsal platformalar üzrə 350 milyondan çox oxucusu var. Və təkcə Çində deyil, eləcə də dünyada ingilis dilində nəşr edilən ən populyar qəzetlərdən biridir. Qəzetin Çin ilə görüş layihəsi çərçivəsində əcnəbi jurnalistlərin, ha belə bloger və vlogerlər üçün təşkil etdiyi media turlar artıq ənənə halını alıb və biz də Azərbaycan televiziyası olaraq bu media turlara mütəmadi qoşuluruq. Bu dəfəki səfərimiz ölkənin şimal qərbindəki Cilin vilayətindədir. Media tur iştirakçıları ilk olaraq Çançun şəhərindəki dəmir yolu qovşağının fəaliyyəti ilə tanış oldular. Çançun təhcəçinin şimal-şərq bölgəsində istehsal olunan yükləri deyil, həm də Cənubi Koreya və Yaponiyadan olan yüklərin dəmir yolu ilə Avropa istiqamətində daşınmasında da böyük rol oynayır. Qeyd edeyim ki, vilayətin paytaxtı olan Çançun şəhəri Çinin avtomobil sənayesinin beşiyi sayılır. Belə ki, Çinin ilk avtomobil zavodunun təməli 1953-cü ildə məhz Çançun şəhərində qoyulub. 3 il sonra isə bu zavodda Çin istehsalı olan ilk avtomobil buraxılıb. Jurnalistlər Çinin ilk avtomobil zavodunun sərgi mərkəzi, ha belə Çinin ilk minik avtomobili olan brendi olan, mən deyərdim ki, Honchi, yəni qırmızı bayraq modelindən müxtəlif illərdə istehsal olunmuş avtomobillərin saxlandığı muzeylə də tanış oldular. Həmçinin media tur çərçivəsində əcnəbi jurnalistlər tibbdə geniş istifadə olunan jenşen bitkisinin bitdiyi Çambay dağlarında da həmin bitkinin yığılması prosesi ilə yaxından tanış oldular. Çində qarğıdalı becərilməsində böyük payı olan Cilin qarğıdalı plantasiyalarına da jurnalistlər baş çəkdilər. Həmçinin Çampay dağlarındakı ekoloji parklara da baxdılar. Bizdən bu qədər, səfərimiz isə davam eləyir. Söz təkrar sizdədir. Günlər Afaq, bax orada olan ən son vəziyyətdi bizə çatdırdığın üçün. Ümumiyyətlə, mütəmadi olaraq xəbərlərdə də biz bu haqda məlumat əldə edə bilərik və tələsəri izləyirsiniz tamaşaçılarımız. Səhərdə hər kəsin sevdiyi və səbirsizliklə gözlədiyi bir an var. Söhbət Qalibol rubrikasından gedir və Qalibol rubrikasının hazırda iştirakçısı da var. Gülnarə xanım, sabahınız xeyirli olsun. Sabahınız xeyir, gününüz də uğurlu olsun. Təşəkkür edirik. Sizin də necəsiz? Əhval ruhiyyəniz necədir? Çox sağ olun. Sizə baxa-baxa, sözlərinizi dinləyə-dinləyə. Çox gözəl. Gülnarə xanım, səhv etmirəmsə, səsiniz çox tanış gəlir. Deyəsən, siz artıq bir dəfə bizim verilişimizdə... Bəli, bəli. Zəng gələmişsiniz. Gəlin görək, bu dəfə qalib gələcəksiniz. Bəli, əziz tamaşaçımız, dəyərli Gülnarə xanım, mən ilk sualımızı səsləndirirəm. Bəxt Üzüyü filminə, yəqin ki, baxmışsınız dəfələrlə. Bəli. Hansı rejissor quruluş verib? Hətta orada çəkilib. Rahmi Dəniz Bəyli. Tamamilə doğrudur, bugün onun doğum günüdür. Hətta orada bir yerdə Afaq Bəşər qızı gedir, ona dəyir orada. Rəhmətlə anırıq Rahmi Dəniz Bəylini. İkinci sualımıza keçir. İkinci sualımız isə, hansı şən və Hazır Cavablar Klubu komandası 2000-ci ildə əsrin çempionu adını qazanıb. Əlbəttə ki, bizim sevimli Bakılı oğlanlarımız. Və komandanın kapitanı Anar Məmmədxanıq. Onun da yeri gəlmişkən bugün doğum günüdür, onu da rəhmətlə biz anırıq. Bizsə sizi Gülnarə xanım təbrik edirik. Park Sinema Kinoteatrlar Şəbəkəsindən 2 nəfərlik bilet qazandınız. İstədiyiniz filmə gedib rahat izləyə bilərsiniz.
Belə istəmaşaçılar, biz ötən günlərə də qayıtdıq. Veriliş bu 2 saat ərzində veriliş əsnasında sizə gündəmdə olan mövzular barədə də xəbər verdi və ümid edirik ki, bir az da olsa elə sizin əhval ruhiyyənizə müsbət təsir göstərə bildiyi də. Əslində, ötən günə gün çatmır, günü günə calasan da, ötən günləriniz gözəl keçsin. Amma ötən günlərə həmişə çox da ilişib qalmaq lazım deyil. İrəliyə baxmaq lazımdır, gələcəyimizi düşünmək lazımdır və gələcəyimizi gözəl yaşamaq lazımdır. Hər birinizə gözəl bir gün, gözəl bir ümumiyyətlə iş günü arzuluyuruq. Hər birinizə xoş əhval ruhiyyə diləyinə bugün efirimizi burada bitiririk. Bitiririk ki, sabah da gələk. Bəli, sabah saat 8-dən 10-a kimi yenidən qarşınızda olacaq. Odur ki, bizi izləməyi unutmayın. Görüşmək ümidi ilə salamat qalın. Özünüzə yaxşı baxın.